Ladies and gentlemen. Tuha, şiiri, arzaka, kafayı, kambuyu. Necim? Bizi bura yığmaqdan məqsəd nədir? Aya. Sarsaqlam, get. Get. Salam, sağ ol. Oda. Ata burada ya. Ben seni vandam edeceğim, vandam. Vandam nedir? Yumurta da bilmirəm, evin pulunu nə bax verəsən? Davran, pajalovası da, pajalovası. Nə baxırsan, hə? Qaloş. Pəhlivandır, bir sən nədir? Mən kime görə hürmət edirəm? Açın. Kime göre? Aksakal, ara gidelim. Kim istemez ki enke böğünün yanında olmasın? Kim istemez, ha? Ben şu yumurtanın gelsin sen başına. Yumurta. Ana. Tezlikle, birazdan.